Cənin buranı gəzirik. Uşaqlar. Yataq otaqları. Balacalar burada yatırlar. Necəsiz? Nə qəşəng sizin eviniz var. Mən də gəlib sizinlə qalmaq istəyirəm. İcazə verirsiniz, mən də gəlim sizdən qalım sizi. Mənim ayın adı. Kim adı? Gidəyim. Sizə maqtafon alacağım, gətirəcəm. Muskalara qulasarsınız, oynayarsınız. Yaxşı? Çox qəşəng eviniz var sizin. Könül ananız var. Çox istəyirsiniz anı? Bəli. Can. Ay Allah. Allah sizi saxlasın. Ne güzeldi. 3 mertebelidir. Çok güzel şeraiti var. Çok temizdir. Mükemmel. Ne oldu çıkar? Biz gezdik yukarıları gördük.